Bunu sir deyil, çünki bunu ermənilərin öz mətbuatlarında da onların paylaşdığı məlumatlar var, eləsi var, biz onları paylaşırıq, eləsi var, paylaşmırıq, amma artıq açıq etiraf edirlər. Və bugün Azərbaycan ordusu artıq Malıbəylidədir. Malıbəyli Xankəndinin düz yaxın, ən yaxınıdır da, yəni üz-üzə qalır. Ona görə də bu günləri cəmiyyətdə bu suallar var ki, biz niyə Xankəndinə daxil olmuruq və yaxud nə vaxt daxil olacaq? Biz Xankəndində deyilikmi? Mənə elə gəlir artıq Biz Xankəndindəyik. Xankəndindəyik. Biz Xankəndindəyik. Biz artıq oradakı problemi birebir çözmüşük. Ama müəyyən texniki məsələlər var. Onlar zaman zaman öz yerine oturacaqdır. Və oturmaqda da devam edir. İndi bak burada biz sizinlə bu birlikdə fürsətdən istifadə edib mən bir iqtisadçı kimi, bir maliyyəçi kimi bəzi məsələlərin paralel olaraq həllini görürəm və bugün mətbuatda onu yayımladım. Yəni öz təkliflərimi bir Buyurun, bizden 6-7 de təkliflərdir. fikirlerinizi deyin, çok Bak, merak oldum. paralel şəkildə Zahir Bey, bugün biz neler etməliyik? Yəni bu reinteqrasiya dediyimiz prosesi sürətlə başa çatdırmaq üçün neler Bəli. etməliyik? Mən hesab edirəm ki, bu danışıqların, bugün Yevlax'da keçirilən danışıqlar, indi yəqin ki, sabah Ağdam'da, Bəli. bak, ola bilsin ki, mən heç istisna etmirəm növbət dəfə Xankəndinin özündə olsun Bəli, və niyə də ola bilər, olmasın. bəli. Və hesab edirəm ki, bu danışıqların predmetində bir neçə xüsusi məqamlar olmalıdır. Məsələn, bugün Qarabağımızın ermənilər yaşayan ərazilərində, erməni toplumu yaşayan ərazilərində Azərbaycan konstitusiyası təbii ki, hər addımda pozulur. Bugün bu ərazilərdə ödəniş vasitəsi Ermənistan dramı və dırnaqarası Dağlıq Qarabağ separatçılarının buraxdığı xüsusi yerli dramdır. Düzdür, daha çox orada Ermənistan dramı orada dövr edir və alqı-satqı vasitəsi kimi, ödəniş vasitəsi kimi dramdan istifadə olunur. Sual olunur. Əgər bu ərazilərin Azərbaycan torpaqları olduğunu Ermənistan başda olmaqla bütün dünya tanıyırsa, bizim konstitusiyamızın tələbləri, hansı ki Azərbaycan ərazisində yeganə ödəniş vasitəsi manatdır, Bəli. deyir. Niyə görə orada dramlar, hansısa dramlar dövr etməlidir? Dərhal bir yığışdırılmalıdır. İkinci, bugün Ermənistan büdcəsindən Qarabağın büdcəsinə pul transferi olunur, vəsaitlər. Subsidiya, dotasiya adı altında, yəni orada belə deyək də, problemləri həll etmək üçün sosial, qeyri-sosial, ümumiyyətlə büdcəyə bağlı problemləri həll etmək üçün vəsait köçürülür. Bu bizim ərazimiz isə Ermənistan niyə ora pul köçürtməlidir? Bu dayandırılmalıdır və dərhal erməni toplumunun yaşadığı o ərazilərdə yığılan vergilər regionun büdcəsinə, Qarabağ regionunun büdcəsinə demək daxil olmalıdır və oradakı bütün sosial tədbirlər, oradakı bütün büdcə tədbirləri hamısı Bəli. bu büdcədən maliyyələşməlidir. Vəsaitlərin çatmayan hissəsi Azərbaycanın dövlət büdcəsindən dotasiya şəklində, subsidiya şəklində həmin regionun büdcəsinə ödənilməlidir. Və bütün bu addımlar, üçüncü bir məsələ. Bu gün pul hesablaşma sistemləri, bank hesablaşma sistemləri hamısı Ermənistanın bank hesablaşma sistemlərinə bağlıdır. Dərhal bunu dayandırıb orada demək fəaliyyət göstərən sistemləri paralel olaraq, avtomatik olaraq Azərbaycanın bank hesablaşma sistemlərinə bağlamaq lazımdır. Və bütün bu sadaladığım 3 addımı atmaq üçün ilk növbədə bu gün Dağlıq Qarabağ ərazimizə Ermənistandan verilən internet kəsilməli. Biz öz internet xidmətimizi bu ərazidə yaşayan insanlara, orada yaşayan topluma təklif eləməliyik və təkid eləməliyik ki, siz bu xidməti Azərbaycandan almalısınız. Oradakı bütün mobil operatorlar Azərbaycan operatorlarına əvəz olunmalıdır. Orada bu günləri qaz təchizatı Kommunal xidmətlər, qaz, bəli. bütün bəli, qaz təchizatı Ermənistandan gəlir, elektrik təchizatı Ermənistandan gəlir, nə bilim, başqa təchizatlar. Bütün bunların hamısı kəsilməli. Azərbaycan qaz neft dövlətidir, neft qaz Bəli. dövlətidir. Niyə görə bizim ərazimizə başqa yerdən kimsə nəsə göndərməlidir və bu bitməlidir. Və bunlar hamısı reinteqrasiya proseslərini sürətləndirəcək. Bir başqa məsələ də daha ciddi məsələ. Orada qalıb yaşamaq seçimi edəcək ermənilərin. İndi biz həmişə demişik də, elə adamlar var ki, orada elə ermənilər var ki, onlar yaşamayacaqlar. Lap deyək ki, cinayətkar kökləri var, hansısa bir yolla çıxıb gedəcəklər, keçmişdə cinayət əməlləri olub, çıxıb gedəcəklər. Ya deyək ki, heç qəbul etməyəcək orada yaşamaq, Azərbaycanda yaşamaq qəbul etməyəcək, çıxıb gedəcəkdir. Amma kimlərsə orada yaşamağı seçəcəkdir. Orada ya Azərbaycan vətəndaşlığını qəbul edib, seçim edib yaşamaq istəyən kəslərə
biz zaman verməliyik. Məsələn, deyək ki, mən bu fikirləri əsaslandırmışam bundan öncə. Yanvar ayının birinə qədər Azərbaycan vətəndaşlığını qəbul etməlisiniz və kimliyi almalısınız. O kimdə bir asan xidmət avtobusu gedir dayanır Xan kəndində. Ermənilər gəlir orada müraciət edirlər, yanvar ayının birinə qədər kimliklərini alırlar. Hı. Kim bu kimliyi almayacaqsa yanvar ayının birindən sonra bizim ərazilərimizdən deportasiya ediləcək. Biz bunu indidən 3 ay qabaq bəyan edirik və hər bir erməni də bilir ki, bunu almalıdır və müvafiq qaydada müəyyən edəcəyimiz qaydada. Tamamilə haqlısınız, tamamilə haqlısınız. Bax, reinteqrasiya prosesində biz bu dediyim, sadaladığım məqamları ortaya gətirməliyik və öz də hesab edirəm ki, o 24 saatlik lokal antiterror tədbirləri bu hadisələri bir qədər də önə çəkdi. Bəlkə də dünən, sırağa gün, 3 gün, bundan qabaq, 4 gün, bundan qabaq fikirləşərdi ki, bunları zaman-zaman yavaş-yavaş biz hərəkətə gətirək bu prosesləri. Amma antiterror əməliyyatı bu prosesləri artıq birə-bir gündəmə gətirdi və biz bunu durmadan, dayanmadan, düşürmədən etməliyik. Mən buradan bir daha səslənirəm aidiyyatı qurumlara, hansı ki bu işləri həyata keçirəcəklər. Bu prosesləri, bir yaxşı söz var, bizdə eldə bir yaxşı söz deyirlər. Dəmiri isti-isti döyərlər. Bəli. O bir də soyuyandan sonra çətin olacaqdır və problemlərlə üzləşəcəyik.